Ötən il Azərbaycanda 300-dən artıq erkən nikah qeydə alınıb və bu ailələrdən 3000 uşaq dünyaya gəlib. Bu ölkəmizdə erkən nikahlar mənəvi, psixoloji, seksual və iqtisadi zorakılığın yaratdığı fəsadların hələ də mövcudluğundan xəbər verir. Ailə, qadın və uşaq problemləri üzrə Dövlət Komitəsinin Gəncədə keçirdiyi görüşdə qurumu sədri Manuel Sədaqət Qəhrəmanova həyatda qarşılaşdığımız belə halların qarşısının alınmasının verəcəyi töhfələrə diqqət çəkib. Azərbaycanda gender və uşaq zorakılığının qarşısının alınması istiqamətində bir çox qanunların qəbul edilməsinə baxmayaraq, cəmiyyətdə bu kimi negativ hallara hələ də rast gəlinir. Görüşdə Gəncədə gender və uşaq zorakılığının qarşısının alınması, eləcə də bunu yaradan problemlərin həll olunması üçün yaradılan monitoring qrupunun gördüyü işlər də müzakirə edilib. Monitoring qrupun nümayəndələri ilə görüş keçirdirik və burada məişət zorakılığının qarşısının alınması istiqamətində hansı tədbirlər görünməlidir və hər bir rayonda təbii ki, məişət zorakılığı faktı varsa o qurban üçün şərait yaradılmalıdır, mərkəzlər olmalıdır, sığınacaqlar olmalıdır. Yəni bu məsələnin həlli bizim qarşımızda bir sual olaraq qalır. Hər bir rayonda bu baş verirsə, deməli bunun qarşısının alınması üçün müəyyən faktorlar ki var, onlar həyata keçirməlidir. Müəssisə təşkilat nümayəndələrinin qatıldığı gender bərabərliyi tədbiri qərb bölgəsindən olan tələbə və gənclər ictimai fəal xanımların iştirakı ilə davam edib. Məqsəd gender bərabərliyi, qadın hüquqları sayəsində maarifləndirmə olub. Tədbirdə erkən nikah halları statistikasında müəyyən azalma olduğuna diqqət çəkilib. Problemin coğrafiyasının dəyişdiyi vurğulanıb. Əgər əvvəllər biz cənub bölgəsində daha tez-tez rast gəlirdik bu problemə, hal-hazırda biz görürük ki, Aran zonasında daha geniş yayılıbdır bu problem. 2014-cü ildə 481 belə fakt aşkar edilibsə, 2015-ci ildə artıq biz 391 belə faktla rastlaşmışıq. Ancaq bunlar dövlət orqanlarında qeydiyyata alınan erkən nikah hallardır, hansı ki, nikah yaşının 1 yaş azaldılması ilə bağlı icra hakimiyyətlərinə müraciət ediblər və onların nikah yaşı 1 yaş azaldılıb. O ki, qaldı digər 15 yaşdan 17 yaşa qədər olan qızların erkən yaşda ərə verilməsi halları bu cür statistikan çox vaxt gizli saxlanılır.